Salam əziz izləyicilər, Soydaş proqramının növbəti buraxılışını sizə Borçalı Cəmiyyətindən təqdim edirik. Gördüyünüz bu möhtəşəm kitab, Borçalı Dastanı kitabının bu cəmiyyətdə, bu cəmiyyət üzvləri və milli dəyərlərimizə, milli mənəviyyatımıza və Borçalı elinə sevgisi olan insanların iştirakı ilə burada bu Borçalı Dastanı kitabının təqdimatı olacaq və biz də soydaş olaraq bu təqdimatı sizə xüsusi buraxılışımızda təqdim edirik. Hörmətli Borçalı Cəmiyyətinin üzvləri, idarə heyətinin üzvləri, Borçalı simsalları və Borçalının fəxri qonaqları, eyni zamanda cəmiyyətimizin fəxri üzvləri. Hamınız xoş gəlmişsiniz. Borçalı Cəmiyyəti İdarə Heyəti bugünkü gün üçün, yəni bu gözəl kitabın təqdimat mərasimini idarə eləmək üçün, açmaq üçün mənə səlahiyyət verdi. Ona görə də mən elə bəri başdan oturdum ki, burada da seçkizad yoxdur Allah şükür. Hamınıza yaxşı məlumdur. 2009-cu ildən bu yana bizim bu cəmiyyətin fəaliyyəti. Yəni, mən istəmirəm ondan qabaq ki, cəmiyyətlərə biraz tulamaz atım, amma əsl fəaliyyət doğrudan da 2009-cu ildən bu yana üz qoydu və ən böyük Borçalı Cəmiyyətinin əsərlərindən biri də Elad günləri oldu. Tarixdə görünməmiş bir, mən deyərdim ki, hadisə kimi qarşılandı. Çox təəssüflər olsun ki, son illər elə özümüzün baltalar, saf özümüzdən olan baltaların da köməyinlə o tədbirimizdə də bir kimi artıq. Bu il nisbətən biraz olsa da, amma o qadağalar davam edir. Mən əminəm ki, açıqca da deyirəm ki, əminəm ki, Gürcüstan da bu yaxınlarda keçiriləcək, yenidən keçiriləcək ikinci turda qalib gələn müxalifət nümayəndələrinin sayəsində həmi bizim elat mədəniyyəti bərpa olunacaq, həm də bizim başqanımız, dostumuzun əyəq açılacaq doğma vətənlə. Çox ağır şeydir. Nədir? Çox ağır şeydir. Bir var indi, mən dəfələrlə təbrik eləmişim, yenə də təbrik edirəm ki, belə bir gözəl bir, samballı bir abidəni Zənifon müəllimin başçılığıyla cəmiyyətin üzvləri qol çırmayıb belə bir əsər meydana gətiriblər. Və mən uzun danışmaq istəmirəm. Daha geniş təfsilat, daha geniş məzmunda Borçalı Cəmiyyətinin sədri, gözəl başqanın Zənifon Məhmədliyə söz verir. Söz deməyə, mən yazmıram. Kimin sözü olsa təbii ki, burada rəsmi şey döyülür. Kimin bilə sözünü deyə bilər. Yaxan, təşəkkür edirəm. Hamını salamlayıram. Çox hörmətli millət vəkilimizi xüsus salamlayıram ki, rəsmi Nar bayramından imkan tapıqdan da bura gəldik, Göyçayda. Əsli millət vəkilimiz Arzu bəyə salamlayıram. Sağ olun, var olun. Digər dostlarımız hamınız təşəkkür edirəm, gəldiniz. Təbii ki, bizim deyirəm ki, türk tarix yaradır, sonra da yazmırıq deyirik. Amma elə o məntiq etibarilə bunun yazılmasını stimul verən o oldu ki, biz həm də əgər tariximiz haqqında, Azərbaycanın tarixi haqqında, ümumiyyətlə türk dünyasının tarixi haqqında vahid bir fikir yoxdur, vahid konsepsiya yoxdur. Niyə görə? Tarixi yazan başqalarıdır, mənbələr başqalarıdır. Xeyr halda da bizi təəccüblənirik, həmən mənbələrə istinad edəndə baxırsan ki, bir saxta bir şeylər çıxır. Amma bu tarixi yaradan biz özümüz olduq. Həm də fikirləşdik ki, bunu yazmaq lazımdır. Bu məntiq birinci güc verdi. İkinci, çox böyük tsunamilər gəldi üstümüzə. Hər halda bir toplumun təşkilatlanması xüsusilə çox açıq ifadə edəcəm ki, türk coğrafiyasının əski türk də gələnəklərini saxlayan borçalı türklərinin təşkilatlanmasında maraqlı olmayan ciddi güclər var. Dövlətlərin adını çəkə bilərik. Hətta Rusiya var. İran var, Rus Kürdistanın özünün içərisində şovinist düşüncəli və bizim özümüzün içərimizdə o qafada olanlar var. Hər halda onların düşüncələrinin əleyhinə olaraq biz təşkilatlanmanı vacib hesab edirik. Yəni Borçalı türklərinin bu vaxta qədər ölkə içində QHT-lər Saakaşvili dönəmində bir müsət alıbsa, yenə də asıllıq var, o kütləvi təşkilatlanma deyil. Və hətta Qeyrət Xalq Hərəkəti yarandı vaxtı ilə sonra 3-5 nəfərdən ibarət qalıblar, hərdən bəyanat verdilər. Amma ölkə dışında ortalama borçalı kökənli bir neçə milyona qədər insanlar var Türkiyədə, Güney Azərbaycanda, Dərbənddə və ayrı-ayrı yerlərdə. Onların imkanlarını səfərbər eləyib bu eli qorumaq, bu eli qorumaq
fəlsəfəsi də bizim bu yazılı işi əl qoymağımızın təşkil verici amillərindən biridir. Bizim bu yazıda üzərimizə gələn tsunami, bunlar Elah bayramı kimi unikal bir tarix yaradan bir təşkilat, artıq Türk dünyasına nüfuz eləyən, biraz da sərhədlər hələ başqa coğrafiyalara açan bir Elat bayramını orada getdilər, xəngəl yedilər və yaxud da deyək ki, araq içdilər, kimsə kimdən dava elədi kimi təqdim eləmək. Və yaxud da burada bəlkə də bənzəri olmayan elm adamları ilə Urfan dünyasını birləşdirən Dədə Cəmal məclisləri, hansı ki biz orada çox ciddi məsələləri orada qoymuşuq və biz aşıqlarla, sənətçilərimizlə bir yerdə alimlərimizi yığaraq əskidən də tətbiq olunmuş bir metodu tətbiq eləmək istədik. Daha rahat olur onu da, qavramaq rahat olur. Səmimiyyət olur, mənəviyyat üst qata keçir. O baxımdan onların yenə də yığıldılar, borçalılar plan yerdə xəngəl yedilər, nə edilər və hətta aşıqlar nə qədər çalıb töküləcəklər deyərək bir düşüncə üzərimizə gəldi dövrü mətbuatda. Təəssüflər ki, o düşüncənin əsas aparıcı adamları da elə borçalı kökənli qələm, dırnaq arası deyirəm, o qələm sahibləri idi. Onlar da körüklənir o tərəfdən, bu tərəfdən və o da deyir ki, yox, bu tərəf pozmaq istəyirlərsə biz pozmağı qoymamalıyıq, bunu yazmalıyıq. Bunu yazmalıyıq Dədə Cəmal məclislərdə, Elat bayramlarda, bu artıq simvollaşmış, məyəmədə simgələşmiş bir tarixlərdir. Həm də bizim Gürcüstan türklərinin həmrəylik günü dediyimiz 25 dekabr tarixi var, o da simvollaşmış tarixlərdən biridir. O tarixi də artıq mən cəsarətlə deyə bilərəm ki, nüfuz dairəsi və yaxud da təsir dairəsi və yaxud da yayılma coğrafiyası kifayət qədər genişdir. Əhəmiyyətli hesab eləyirlər. Biz orada Türklə Hizmət Ödülünün təqdimat mərasimidir, şərəf medalları təqdimat mərasimidir. Hər halda yaxşı əmək olan insanlarımıza dəyər vermək, onları bu formada qiymətləndirmək, bu formada fərqləndirmək, onu da pozmaq, yəni Dünya Azərbaycanlıların həmrəylik gününə üzvə qoymaq cəhdləri oluyor. Onun tərkibidir. Onun tərkibidir, amma Borçalı unikal bir coğrafiyadır ki, Borçalı bölgədə Cənubi Qafqazda tarazlıq mərkəzidir. Borçalı türkləri tarazlıq rolu oynayan bir toplumdur. Bunun bu variasiyaların əksəriyyətində onu ağzını bir yerə yığmaq, Gürcüstan dövlətçiliyi və yaxud da Gürcüstan Türkiyə Azərbaycan arasında mənəvi köprü rolunu artırmaq, onların özgüvən hissini aşılamaq, onlarda milli mənlik şüurunun yüksəlməsinə təkan vermək bu fəaliyyətimizin tərkibi olub və ona görə də bunlar burada əksini tapıb. Bizim bir sıra hazırladığımız hamının da ciddiliyi ilə narahat olduğu ki, orada təhsil sistemimiz ölür və yaxud da müəllimlərimiz qocalır. Onunla bağlı mən çox acıyıram ki, Fazil bəy də dəfələrlə bu məsələləri qaldırıb parlamentdə də, dövr mətbuatda da qocaman kadrların əvəzlənməsi ilə bağlı layihələrimiz var. Hökumətə vermişik, prezident aparatına vermişik, onları əksiləşdirmişik burada ki, hazır layihə var. Bunu biraz təkmilləşdirək, icra eləyək. Azərbaycanın imkanları da genişdir. Və yaxud da bizim miqrantlarla bağlı burada ciddi baskılar oldu və yaxud da insanlarımız inciyirlər. İnsanlarımız nədən inciyirlər? İnsanlarımız Azərbaycan adlı bir dövlətdə inciyirlər. Orada çox incə bir məqam var ki, ondan kimlər istifadə edirlər. Onlar Azərbaycanın əleyhinə həmin insanları yeri gəlində danışdırırlar. Ayrı-ayrı nümunələr var. Azərbaycanın milli maraqlarını təhdid edən bəyanatları özümüzünkülərin dili ilə alırlar. Bu incə məsələlərdir. Onlar, o layihələr buradadır. Həm də burada biz kim əmək qoydusa o burada var. Yəni kim balaca bir əməyi də olan olsun var burada. Burada bizə düşmənçilik eləyən, asilik eləyən, amma bir məclisə gəlib fikir söyləyib, onu biz müəllif olaraq onu pozmamışam. Hətta redakt eləməmişəm ki, bu onun fikridir. O anda o iştirak eləyib, sonraki anlarda bir qəhrəmanlıq oradaydısa, bunda bu yanda da xəyanətləri var. Biz onları heç birə deməliyik. Əməyi olanın, hər kəsin burada əməyi var. Yəni, kollektivizmi təşviq eləmək. Bu kitabın fəlsəfəsində həm də ortaq əməyi təşviq eləməkdir. Ortaq əməyimizlə biz nəticələr əldə edə bilərik. Bu düşüncəni təbliğ eləməkdir. Həm də bu kitabın fikir verin, deyirlər ki, bu yekədir filandır. Elə daşıması ağır olan bir eldir. Bu elin ağırlığı da ağırdır, bunun elə kitabı da ağır olmalıdır. Bunun qoyulan vəsait da çox olmalıdır. Bunun poliqrafik nöqtəyi nəzərdən ən yaxşı mətbəədə çap olunmalıdır. Biz buradan gedib ora gedəcəm. Gürcülər bizə həmişə bir şovinist təbəqə
bizə toxa vuran, mal otaran, zəhmət keş deyək də belə də bu obrazı yaradıblar. Amma biz birinci Elad bayramında çox unikal bir səhnə qurduq. Çox gözəl bir səhnə. Yəni yaylaqda biz hətta deyək ki, nəinki aran yerində. Deməli yaylaqda biz özəl səhnə qura bilərik. Səhnəni tərtib elədik gözəl. O tərtibatını qurmaq lazımdır. Və təhərdə orada 3000 tirajla borca düşdük. Amma bilir, borca düşdük, biz 3000 tirajla maykalar, papaqlar, qələmlər, nə bilim, nələr, nələr istehsal elədik ki, yox, biz o toplumda öyləyik də, həm də buyur, bunu eləyə bilirik, özü də yaylaqlarda eləyə bilirik. Bu kitab da odur, bu ağırlığında həm də bir mesajdır ki, biz bunu eləyə bilirik, yarada bilirik, qura bilirik, iz qoya bilirik, bir tarix də yaradırıq, həm də yaza bilirik. Şükürlər olsun, bugün Gürcüstanda da bizi dərk eləyənlər, bizim yolumuzun dürüstlüyünü dərk eləyən kifayət qədər insanlar var, alimlər var. Soydaşlarımız arasından nə qədər təxribat getdi, əleyhimizə nə qədər burada süni şəkildə yuxarıdan qurulan o tsunami dediyim zərərli tektonik zəlzələlər deyil, süni qurulmuş zəlzələlər idi. Onların özü zəlzələrin altına düşürlər artıq. Yəni üzə çıxa bilmirlər, fəaliyyət göstərir. Həmişə onun tərəfində olmuşam ki, buyurun, yaxşı fəaliyyət göstərin, bizi keçin və yaxud da təklif verin və yaxud da təşkilat qurun, əməkdaşlıq eləyək. Bizim alnımıza yazılmır təşkilat qurmaq, 50 dənə təşkilat olsun, bunu koordinasiya mərkəzi, hərəsi bir tərəfdə təhsillə, humanitar məsələlər üzrə, digər sahələr üzrə, iqtisadiyyat üzrə, insan haqları üzrə qurun. Amma Borçalı adının ağırlıq məsələsi var. Şükürlər, mən bugün deyim ki, Borçalı dastanı ifadəsinin özü də, dastançılıq bir fərqli şeydir. Özü də dastan ustadının yanında bunu danışıram. Bu sadəcə 2009-dan bəri gələn bir səfərdir, bir yoldur, bir növ dastan motivləri var bunun içərisində. Burada bir haradan başlayıb, hara qədər gəlmək var. Borçalıdan başladıq, dedik, Azərbaycanı tanıdarıq. Şuna hə də Azərbaycanı tanıtmaq lazımdır, oranı. Sonra dedik, Türk dünyasını tanıdarıq. Bu aşıqların səfərləri yoxdur mu? Kars səfərimiz də oldu, Ərdan səfərimiz də oldu, Çıldır səfərimiz də, Bursa səfərimiz də oldu. O oldu, oldu səfərlərimiz. Axırıncı isə artıq indi hökumətlər nələr eləyirlərsə, bizim Türksoy xəttindən altı dövlətin olduğu bir qrup bizə əl qoydu, tanıdı və Türkiyədə böyük, çox yüksək səviyyəli tanıtma proqramlarımız oldu. Elə bu səfərdə, bu yaxınlarda qayıtmışıq. Bu kitab da orada təqdir olunur. Bu kitabın özünün təqdir olunur. İşlənməlidir, qüsurları var, standartlara cavab verməyə bilər. Amma bu bizimdir, bu ortadadır. Oxumaq üçün, istinad eləmək üçün müəyyən mənadadır. Hətta bir Borçalı ilə bağlı ensiklopedik bir, ona yaxın olmasa da bir yaxın bilgilər var. Borçalı ensiklopediyasından düz 25 ildir danışırlar. Amma 25 ildə də elə danışırlar, gedirlər, ittiham edirlər, gedirlər. İlk əsasını qoymuşuq. İnşallah o ensiklopediyada hazır ola bilər. Biz əvvəl, həmişə deyirəm, ensiklopediyanı oxumaqdan ötürü əvvəl birin özün subyekt olmalısan, özün figur olmalısan, özün faktora çevrilməlisən, özün fədakar olmalısan, sonra da onu oxuyub faydalanmalısan. Əgər bu şeylər yoxdursa, onun olması da önəmli deyil. Mən bir də vaxtınızı almadan qısaca bir rezümiyyəsini verdim bunun. Hər halda bizim deməli burada Dərviş Osman yoxdur burada. Hər üçünün ön sözü ilə Mədət Coşqun, Elxan Məmmətli, Osman Dərvişin ön sözündən bizim çox hörmətlərimizin tanıdığımız Nəsib Nəsiblinin və Abbas Abdullahın rəyi Borcumənin redaksiya heyəti də bizim əksəriyyətimiz deyək orada yazılıblar. Əksəriyyətimizin redaktorumuz var burada müəyyən mənada. Bu ya əməyə keçən hər kəsə təşəkkür edirəm. Gəldiyinizə görə də sizə minnətdaram, var olun, sağ olun, təşəkkürlər. Mən Qan bəy, ətraflı məlumat verdiyim üçün cəmatizmə. Ola bilər, bəzi adamlar mahiyyətini tam gelişliyi ilə bilmirdi. Böyük bir işin güzgüsüdür bu, aynasıdır və verilən səlnaməsidir. Mən sizinəm indi axsaqlarımız Mədət müəllimdə bu işdə çox böyük əmək olub. Sonra kim istəsə, təbii ki, əvvəl özüm deyəcəm, sonra kim istəsə onları deyəcəm. Xahiş edə Mədət müəllim. Çox sağ olun. Mədət Çoban oğlu. Mədət. Qoşku. Qoşku. Bəyəlis, o da əmək oğlundur. O da əmək oğlundur. Hamınız xoş gəlirsiniz. Bugün əlamətlər gündür. Borçalı cəmiyyətinin həyatında çoxlu əlamətlər, hadisələr olur. Elə hadisələr ki, onun hər bir dastan qədər dəyərlidir, mənalıdır, lazımlıdır, gərəklidir. Amma bugünkü günün özünün öz xüsusi çəkisi var, xüsusi mənası var. Bugün biz dastana yığılmışıq. Dastan şiir deyil.
dastan hekayə deyil, dastan teatr deyil, dastan hətta roman da deyil, dastan dastandır. Mən arzu edirəm ki, Zəlxan müəllim, bu Borçalı dastanı belə qalmasın. Borçalı dastanı xeyrına doğru gitsin, irəlləşə doğru gitsin. Bütün dastanların ortasında dava var, ortasında keşişlərin öldənin yanına salmağı var, o bilən. Amma axırı gözəl qutanır. Və bizim Borçalı dastanın axırı da gözəl olsun. Sağ olun. Sağ olun. Belə mənim çox sağ olun. Ürəkdən maraqlı, rəhmətli Aşqalı deyirdi ki, özgələrdən bizə xətər toxunmaz, eləməsək özümüzə, özümüz. Yanırıqsa bir ocaqda qalaq, qoysa kəndisin gözümüzə, közümüz. Yəni, doğrudan da elə xətər həmiş özümüzdən toxunur. Amma közümüzə köz sökənlər də olur. Yəni, Borçalı cəmiyyətinin üzvü olmayıb, daima bizim tərəfimizi, bizim adımızı, bizim təəssüfümüzü çəkən bizim dostlarımız var burada. Bizdən də Azadlıq hərəkatından bugünə qədər silahdaş olan, fikirdaş olan Fazil müəllim, millət vəkili dostumuz gün buradadır və hər dəfə də mən sevinirəm ki, bu gözəl məclislərimizdə, yekun məclislərimizdə, hesabat məclislərimizdə Arzu müəllim də görmək olur, Fazil müəllim də görür və digər dostlarımız da bizimlə olurlar. Ona görə minnətdaram, yəni belə bəyəndə adından deyirəm, söz sizindir Fazil müəllim. İmkanları daxilində böyük bir addımdır. Yəni bu kitabın ərsiyə gəlməsi də o yaddaşın, o faktoloji tərəfinin kitaba köçürülməsi olduqca önəmlidir ki, bunun üzərində müəyyən bir bu bazadır, fundamentdir. Bunun üzərində bina tikiləcək, daha yaxşı işlər ərsiyə gələcək. Təbii ki, bizim Ağsaqqalın söylədiyi kimi araq olmasa bunun ikinci zildi də yanında olardı. Biraz o başı ona çox alədə olmaq lazım deyil. Amma bütün hallarda mən təbrik edirəm. Çox dəyəri bir iş görmüşsünüz, zəhmət çəkmişsiniz. Və bunun disk formasında da çıxarılması vacibdir. Çünki kitabları hər yana daşımaq olmur, hər yana göndərmə olmur. İnternet versiyasını da hazırlayıb çıxartmaq lazımdır ki, yayılsın və insanlar da xüsusilə də Wikipedia və başqa variantlarda materialları Borçalı ilə bağlı köçürəndə bu kitabı mənbə olaraq götürə bilsinlər. Əsas həm də müəyyən məsələlər var ki, onun vacib qərarların ingiliscə tərcüməsini eləyib internet məkanında. Kitab vacib deyil, kitabla yəni hamısını yaymaq olmur. Amma internet məkanında, çünki bu əleyhimizə olan qüvvələrin də demək, müəyyən dərəcə istinad eləyə biləcəyi faktoloji bazanı orada internet resurslarında yaratsaq, hər halda ümumi işin faydasını olar. Yəni, mənim yadımdadır elə iki kitab, Böyük Qara Yazıdan. Yəni, hərəşi belə bu qalınlığında Vahidin kitabıdan sonra Sadaxıldan bir neçə kitab çıxıb, Qaçalandan iki kitab çıxıb, Fağraldan çıxıb, sonra Kəpənəkidən çıxıb. Yəni, bildiklərim bunlardır. Sonra Ormeşəndən çıxıb, oradan da çıxıb. Yəni, demək istəyirəm ki, bunları yığışdırıb, ondan da istifadə eləmək olar. Bir də bir söhbət gedir ki, yəni, borçalları adətən tədbirlərə çağıranda o lobbilərlə bağlı, onlar da lobbi kimi çağırılır. Bunlar aborgen millətdir, cənub aborgendir, bizimkilər aborgendir. Bu da bir siyasi səhvdir. Onlar da belə şənliyənə gəlib otururlar orada elə bir ki, sən lobbi döyürsən, axsın, aborgen. Biz burada lobbiyik, hə, borçalılar. Nəysə. Çox gözəl, mən indi istəyirəm Arzu müəllimə söz verim. Bu da Arzu müəllimdə heç vaxt bizi tək qoymuyor. Arzu Səməd bəyə. Çox sağ olun. Mən deməli, keçən il idi. Ya, o birisi, eyni şeydi, 2008 buraxmayanda, 2016-da. Getdik dostlarla, sonra bəlli oldu axşam ki, Zəlxan bəyə buraxmırlar və burada Elat bayramı olmayacaq. Amma biz hazırlaşmışıq və getmişik dostlarla, orada olan dostlarla, buradakı dostlarla. Niyə qoymurlar? Elat bayramı deyil, amma Dmanis Oba deyilən bir tədbiri keçiriləcək. Yəni, rayon səviyyəsində, icra hakimiyyəti səviyyəsində bir tədbirdir. Əlbəttə ki, biz Elat bayramı adı ilə qalxdıq, o Şamlıqda gölün üstündə öz bayramımızı elədik, zəhləşdik. Amma çox təəssüf elədik ki, yəni bura qədər bu coşqu ilə, bu sevgi ilə belə də keçirilən nəsibli kimi söhqanlı bir adamın o enerji ilə, o sevgi ilə söyləməsi və o da təbii ki, zəhləşdi, çox təəssüf elədi. Amma mən bu yay təxminən onun səbəbini tapdım özüm üçün. Zəlxan bəyə dedim. Açıqcası mən heç bir zaman gözləməmişəm. Əvvəla bir
Borçalı mənə bir doğmadır, doğma yerdir ki, təxminən mən o göyçədən, o göyçə həsrətini, göyçənin sevgisini Borçalıda tapmışam bir yer olaraq. Orada Borçalıda hər yerində demək olar ki, dostlarımız, tanışlarımız var. Amma bu dost tanışların da özlərində bir dəyişiklik gördüm. Marnoğulda, çayxanada oturanda mən türkçülük yerində bir İran təbliğatı gördüm. Və Zəlimxan Məmmədliyə qoyulan qadağanın, Elat bayramına olan qadağanın səbəbini tapdım özüm üçün. Zəlimxan bəy də dedim. Gedir özdə canlı yayınlə gedir, mən dəfələrlə baxmışam, onun çox böyük əhəmiyyəti var. İndi Allah'a şükür, telefon olmayan adam yoxdur, qoşur, rəyini də yazır, çox özdə effekt verir. Mənə elə gəlir ki, əvvəlki seçkilərdən çox fərqlidir, ona görə ki, bəlkə də bu tələbənin 30%-ı o şeylərlə bağlıdır, canlı yayınlarla bağlıdır və onu artırmaq lazımdır. Mən də orada yazdım ki, mütəmadi olaraq davam etmək lazımdır. Çox gözəl olar. Və bu qara qubələr nə qədər mani olurlarsa da Elatın qarşısını almalıdır. Amma ilk birinci ildən sonra dedilər, baş keçikdə 100-ə qədər təzə ev tikib. Bakıda yaşayanlar, qeyri-yerdə yaşayanlar ilhama gəlmişlər. Doğrudan o qorxu da onlara təsir eləmişdir. Və özümüzün də biz müşahidə elədik, gördük, hətta üzbəyüz əsəbi məqamlar toplum işin gedəndə mən az qaldım, infarkt oldu. Özümüzünkindən biraz ağızlaşdım, mavin idi. Sözüm onda yoxdur. Yəni, özümüzünkilərdən də çox şəxsi. Mən elə bilirəm, bu buz ərmək üzrədir və o elə olacaq. Baş keçikdən söhbət saldım, baş keçikdən çox layiqətdə olur. Bizim Elmər Akademisi Ədəbi Üçün Profesörü, Bədəxan müəllim buradadır. Təşəkkür edirəm, Mətan müəllim. Oradan da burada deyildi, çox şey deyildi. Mən də yolda gələndə düşünürəm ki, biz nəyin təqdimatını gedirik? Kitabın təqdimatına, yoxsa Borçalı dastan. Çünki Borçalı dastanı çox olubdur. Borçalılar ümumiyyətlə dastan yazıblar. Biz bunu, bizim aşıqlar da oxuyub həmişə deyiblər. Ən son dastanı son bu günlərdə yazdılar. Və belə deyim ki, millətin, xalqın tarixində ilk dəfə olaraq demək, müxalif mövqeyə səs verdilər. Kitabın təqdimatına gəldikdə, mən deyim, doğrudan da bir dastandır. Orada mən elə strukturuna baxdım, bir elmi tədqiqat işinin strukturudur. O, və gələcəkdə də inanıram ki, çox elmi tədqiqat işlərinə bu demək, mənbə qaynaq olacaqdır. Dədə Cəmal demək, məclisi ayrı bir strukturdur. Sonra konfranslar təşkil etməsi, konfransların mövzusunun müxtəlif demək, problemlərə həsr olunması. Bütün bunlar onu göstərir ki, Borçalı cəmiyyəti Azərbaycan demək, coğrafiyasında, tək Azərbaycan coğrafiyasında, yox, bütün Türk coğrafiyasında yeni bir cəmiyyət olaraq, nizamnaməsini yeniləmiş bir cəmiyyət olaraq artıq irəliləməkdədir. Əlbəttə, hər şey irəliləyir, hər şey dəyişir və inkişaf edir. Düşünürəm ki, Zəmxan müəllim və eləcə də idarə heyətinin üzvləri yenidən baxmalıdırlar. Sosial şəbəkələr çox böyük inkişafdadır. Sosial şəbəkələrin gücü ilə çox şey eləmək olar. Saytlar açmaq olar, çox işlər görmək olar. Bizim məclisimizdə alim başımız Esmirə xanım Şükürovadır, şübəkəli profesor. Bu var. Yəni, ata atırmən gedir. Bakın, onu da bildik. Çox sağ ol. Söz sizinlə, buyurun. Təşəkkür edirəm mənə söz verdiyinizə görə. Bugünkü tədbir çox önəmlidir. Ziyalılarımızın əksəriyyətini tanıyırım. Və önəmli bir mövzuya, önəmli bir məsələni gündəmə gətirmişik bugün. Kitab təqdimatı məsələsi. Kitab ümumiyyətlə nəsillərə yadigarıdır. Ən böyük ərmağındır və əbədi qalacaq bir mənbədir yəni. Bir orada ki, kitabın elmi əsası var həm də publisistik yönüm və elmi əsası. Və təbii, mən çıxışçıların da o sözünə qatılıram ki, Borçalı dastanı yəqin ki, yaxın gələcəkdə elmi tədqiqat işlərində mövzusuna çevriləcək şübhəm yoxdur. Şeydir, Esmirə xanım, nəzərinizi çatdırım ki, yəqin ki, bilirsiniz, bu folklor doğrudan da çox ciddi bir göstəricidir. İndiyənə qədər 3 il bizim institut Borçalı folklorunu nəşr edib.
və Cənub folkloru artıq 10 cild hazırdır. 7-si keçən həftə işıqlı görürdü. 7 cild. Ördü hələsi biraz bundan qorxaq həcmdə. 7 cild hazırdır və 10 cild yəni artıq növbəsini gözləyir. İndi əvvəllər vəsait var idi. Tez dedində biraz azaldı bunlar deyən biraz. Ancaq bütün güc ora verilib, Təbriz folklorona verilib. Buyurun, Oktay Qasımov. Bir daha ben təbrik edirəm belə bir əsərə görə. Desəm ki, kitabı tam oxumuşam, yalan olar. Kitab məndə var, amma vərəqləmişəm. Təbii ki, orada o statistik məlumatlar var, xronoloji, o çox da maraqlı bir şey deyil. Amma orada konkret mövzular var, çıxışçıların, onlarla tanış olduğum var, Fazımanlının digərlərinin çıxışlarının. Və mənim üçün ən maraqlı olan orada o ensiklopedik deyək ki, məlumatlar. O yaşayış yerləri ilə bağlı, kəndlərlə bağlı, toponomiya ilə bağlı. Bunlar çox böyük işlərdir. Təbii ki, deməzdi ki, tam elmi hələ ki bir səviyyədədir. Amma ən azı ilkin mənbə olaraq kifayət qədər ciddi bir şeydir. Və mən Borçalı Cəmiyyətinin Zəlimxan bəyin başda olmağından bütün o fədakar üzvlərini təbrik edirəm. Sizin bir çox tədbirlərinizdə iştirak eləmişik. Həmişə iştirak elədiyimiz o tədbirlərdən zövq almışıq və xüsusi zövq aldığım tədbirinizin biri 2013-cü ildəki Elad bayramında. Bəli, orada mən də o belə bir o auranı, o mənzərəni görüb həmi Türkiyələrdə biraz şaşırdım. Həm çox sevindim və ondan sonraki dönəmdə bir neçə dəfə Borçalı dolandım. Bəli, o sizin cəmiyyətin, ola bilsin sizə çox böyük görünməz, amma kənardakı adamlar üçün böyük görünür. Bu əhval yəni müəyyən qədər dəyişdiyini gördük. Tədbirləri həmişə işıqlandıran, yaraşıq olan, öz çıxışlarınla, özünün o problemlərlə ki, olan problemlərdən danışıb. Cənubla bağlı xüsusilə mənim dostum, hamımızın dostumuz Səməd Bayramzadə yavaşca sakitcə oturur, qulaq asır, bir səhər olmasaq. Qulaq asmaq sakitcə öyrənməkdir. Öyrənməkdə birikdir, sandıq düzəltməkdir. Hər dəfə bir şey öyrənir. Bəli, mənim üçün Borçalı dastanı bir xalqın, bir elin, bir obanın həyat tarixidir. Dastan həmin elin, xalqın milli mədəni, mədəni məişət toplumunun əksidir. Yəni, yaşayış tərzidir. Dastan eyni zamanda həmin xalqın elin tarixidir. Dastan eyni zamanda həmin xalqın dediyim bütün məziyyətlərinin təbliğidir. Dastan, yəni sərhədsiz söz sənətidir. Borçalı dastanı mənim üçün. O Sulduzdan tutmuş, Urmiyadan tutmuş qara papaqlar. Oradan keçdim Türkiyəyə, Anadolu hissəsinə. Hətta mən Kayseri'də, Birinci Millətlərarası Azərbaycan Kongresində olanda da getdim, görüşdüm, dedi, hə, biz qara papaqıq. Demək ki, qara papaq burada nə gəzir? Bir ailə idi. O yaşayış tərzi də ümumi toplumun yaşayış tərzidir. Biz Mingəçevirdə tələbə çayçısı var idi. Orada oturadım, aşıq. Köroğlu dastanını oxuyardı, deməli, bir maddə 50 köp verərdini oxuyardı. Mən də gebatıma deyərdim ki, mən pulumu, sən gəl ondan danış, bir elə pul ver ki, dastan axıra qədə oxusun da. Yarımçıq qalır, gedirəm, yuxuda da elə yuxulu qatışır filan olur. Və onda bir sadə misal, mən birinci millətası, deməli, Azərbaycan Kongresində 90-cı ilə Kayseri'də iştirak edəndə ən cavan, deyək, tədqiqatçı alimlər sırasında ən cavanı mən. Ona görə də 142 ölkədən gəlmiş, 150-dən çox nümayəndə demək olar ki, bəlkə böyük bir səs danışdı. Axırda kimin sözü var? Heç kim söz qalmamışdı. Mən yavaşca əlimi qaldırdım. Yaqub müəllim Mahmudov da yanımda oturmuşdu. Tez bir tərəfi, tez çıxıb. Onun üçün maraqlı idi ki, görəsən, bütün bu çıxışlardan sonra nə deyəcək? Orada hamı Qarabağ məsələsi idi, 88-də başlamışdı və hamı müdafiə olunurdu dənizdən dənizə siyasətinə qarşı bir siyasət qoymaq, bir söz deyiblər. Dedim ki, bir bəraət qazanmaq kimi. Mən isə çıxdım ora, dedim ki, mən burada hücum eləyən heç kimi görmədim. Hamı müdafiə olundu. Osmanlı İmperiyası dağılandan sonra 5 il mübarizə aparıldı və elə bir təbliğat getdi ki, elə bu dastanlardır, bu aşıqlardır, bu kletlər yayıldı. Cavanşir Haşimi bizim axsaqqal dostumuz.
Yani Borçalı cəmiyyətinin İskandinav dövlətlərlə bağlı əlaqəçisi də. Bizim dostum, 25 ildir bizim əlaqələrimiz var. Azərbaycana can qoyan dilə, ədəbiyyata, mənəviyyata belə bir dostumuzdur. Həmişə də bizim tədbirlərdədir. Buyurun, söz sizindir. Sonra daim əlim, siz hazırlaşın. Sən biraz gec gəlirsən dünyaya. Yox, mən gəncəm də, nə olur? Bilir, evet, orada, orada. Ən gəncəm. Gənclər bizim ürəyimiz, gələcəyimiz bilər. Elxan müəllimin sözünə bir şey deyə bilərəm. Yəkim sözü olsun, yəkim sözü olsun. Təşəkkür edirəm Elxan müəllimin sözünə. Təmxan bəyə təbrik edirəm, Borçalı Cəmiyyəti İdarə Heyətini sənin qəlbdən təbrik edirəm. Borçalı Cəmiyyətini sevərləri həmçinin təbrik edirəm. Bu kitab əslində, bilirsiniz mi? Bütün o Borçalı cəmaatının və onların ziyalılarının gördükləri işlər və toplu o elinə, obasına sahib çıxma və problemlərin həlli istiqamətində görülən işlərin bir toplusudur. Çox gözəldir, çünki gələcək nəsillər oxuyacaq bu kitabı. Ən azından öz şəxsiyyətlərini tanıyacaq, keçmişdə olan şəxsiyyətlərini tanıyacaq və ata-obalarının necə elinə obasına sahib çıxdığını görəcəklər. Bu baxımdan mən bütün burada olanları və eyni zamanda Borçalı cəmaatını təbrik edirəm bu kitab münasibəti ilə. Bu kitab dağılacaq, paylaşacaq hər tərəfə. Peki, bu yeni seçilmiş prezidentin 6 illik dövründə mümkün qədər Gürcistan parlamentində Azərbaycan deputatları olsun ki, növbəti prezident seçkilərində artıq parlament seçəcək prezident. Yəni bu işlərə, o bayaq dedilər, yaşayan Borçalıda yaşayan ziyalılar, buradan gedən Borçalı əslində ziyalılar o işlərə diqqət edir. O təbii. Və qaldı Borçalı kitabına, indi Borçalı kitabının mahiyyətini dedilər, amma mən də belə bir tez işləyim ki, bu Borçalı dastanı əslində Borçalı cəmiyyətinin məramının etnogenezisi. Və ona görə də bu etnogenezisi qorumaq lazımdır. Çünki burada hamı danışdı, nəyə xidmət edir, nəyə hesablanır. Sadəcə olaraq bu gələcəyə tuşlanmış mənəvi, estetik, əxlaqi, uzaq mənzilli raket. Eşq olun. Millətinə Türk dünyamıza xeyirli uğurlu olsun. Çünki bu kitab həqiqətən də Türk dünyasının tarixini yazan bir kitabdır. Biz adətən görmüşük ki, dastanlar əsrlər boyu yazılar, dildən ağızdan keçər. Amma bu, qısa bir müddət ərzində yazılan bir dastanın hər birimiz canlı iştirakçısıyıq. Və nə oldu bizə? Çox sevindiricidir ki, biz bu dastanın yaranmasında deyək, azacıq da olsa, hərəmimizin küll alında da olsa, çox zərrəcik alında da olsa xidmətimiz var. Mən hər birimizə uğurlar arzulayıram və istəyirəm ki, mükəmməlləşməsində dastanın. Bundan belə bütün millətimiz iştirak eləsin. Mən bugünkü bu gözəl gün münasibəti ilə dəyərli qardaşım Zəlimxan bəyi təbrik edirəm. Doğrudan da kitab bir övlad qədər əzizdir. Hər birinizi salamlayıram. Sadəcə olaraq bir məqamı demək istəyirəm. Bütün tədbirlərimizdə mən şahidi olmuşam ki, Borçalı cəmiyyəti Borçalı cəmiyyətinin üzvlərindən daha çox qonaqlara dinləməyə üstünlük veriblər. Onlar bilir ki, cəmiyyətdə olan insanlar cəmiyyətin içərisində olan qalanların hər şeyi şahididirlər, iştirakçılardırlar. Elxan müəllim sayağı məclisi gözəl idarə edir. Tamada olanda da bilir. Mən çox səmimi bir atmosferdə müzakirələr getdi. Mən təbii ki, yaradıcı tədqiqatçı alimlərdən üzr istəyirəm. Yəni, mən tədqiqatçı alim deyiləm. Mən ictimai siyasi fəal adamam. Bu kitab yazmaq bəzən də dəb olur. Dəb deyil bu. Bu prosesdir. Prosesin içində çox vacib olduğunu duydum. Qiymət verdiyinizə görə də təşəkkür edirəm. Hər halda burada bir sıra ideyalar doğdu. Yəni, ensiklopediya ideyası çoxdan var, amma
Biz hətta başlamışıq, bir iş planı da tutulub. Yəqin ki, Bədirxan müəllim də buradadır, digər alimlərimizi də bir səfərbər eləyib, bir yaxında o toplantını onlara həsr eləmək olar ki, biz bəlkə bölgə aparaq başlayaq və yaxın zamanda işlərimizdən biri o ensiklopediyanın ərsəyə gəlməsi olsun. Və təşəkkür edirəm, Bədirxan, çox sağ olun. Yəni, diskdir, saytdır. Valla, saytla bir saytımız var idi, birinlə müqavilə, yəni iş gördük, parasını da verdim, sayt açıldı, bir də baxdım ki, sayt qadasını aldığım səndim oradan gəlibmiş, bizim o münafiqlər yoxdur mu? Saytı tısındırıqlar ki, birinci dəfə deyirəm ha bunu, sadəcə namusu boğularaq qaldım. Yox, özümüzünkilər. Öz hakiyyələrimiz, hə? Borçalı iş olur, bizim o saytdir, o başqa əldədir, bizim. Amma onlar düzələndi, yəni bunlar çox... Yeri almaq lazım. Yaxın 5 ildə mən bilən televiziya məkanı, dövrü mətbuat kifayət qədər sıxışdırılacaq. Sosial şəbəkənin artıq bir növ ictimai müzakirə, daha çox kütləvi müzakirə meydanıdır müxtəlif və biz ora alışmalıyıq. Borçalı insanları biraz o şeydə təmbəldirlər, mühafizəkarlıq var. Bu dəmirdən iş, yox, dəmirə getmək lazımdır. O dəmirdən səmərəli istifadə eləmək lazımdır. Bizim işimizi həm kommunikabelinə oluruq və işimizi rahatlayırıq. Bizim bundan sonra da bəyəfəndimiz toxundu. Mədəniyyət min illərdə hərəkətimizdən, hərəkətsizliyimizdən, qəhrəmanlığımızdan yaranan ilmələrdir, toxunulub, onu mədəniyyət deyirik və mədəniyyətin toxunulmazlığı var, mədəniyyətlərə hörmət edirik, mədəniyyətlərə çeşitlidir, bizə yasaq olunan mədəniyyətimizdə bir başqasına halal buyurula bilər, filan ola bilər. O dinlərdir, nələrdir, indi neyini illər, amma biz, mədəniyyət bizim həmişə fəaliyyətimizin önündə olur. Mədəniyyəti nümayiş elətdir, çox danışma. Danışıb səhv buraxarsan, amma mədəniyyət səhv buraxmır. Mədəniyyət olduğu kimi təqdim eləsən, o böyük bir dövlətdir. O böyük bir danışan akademiyadır. Ona görə ki, min illərdən gələn bir şeydir. Yenə də o yolla davam edəcək. Mən burada qeyd olundu, Gürcüstanda o seçki prosesinə istəyərdim, toxunum, məlumatımız olsun həm də. Biz hər zaman Gürcüstanın demokratikləşməsi, mülkü cəmiyyət quruculuğu və soydaşlarımızın icmasızlaşmasının tərəfində olmuş. Bu gün mənim bir arxivimdə bir şəkil keçdirəlmə. Deməli, orada Samirə İsmailovadır, Samirə Bayramovadır, Emi Yadgarovdur, Əhməd İmanquliyevdir, Azər Süleymanovdur. Bir səhnədədirlər, bu iqtidarın çox acığına gəlirdi. Və ya da 2013-cü ildə biz hakimiyyətdən Saakaşvili dinç demokratik qaydada seçki vasitəsilə gedəndən sonra, yəni hakimiyyətdən gedib də, istə bunu söyərlər, ənənə var idi axı. Biz ona demokratiyanın dostu ödülü verdik. Niyə görə? Hakimiyyətin dinç-demokratik qaydada əvəzlənməsinin doğru bilirik, cəmiyyətin inkişafı üçün stimul bilirik və 2013-cü ildə hakimiyyətdən gedənə biz demokratiyanın dostu o günə işləmədik, biz uzağa işləyirdik. Və çox uzağa bir 10 illik ki, bizim prinsip etibarilə əl qoyduğumuz bir şey bizə mənfəət verməyəcək, səlahiyyət əlindən alınıbdır, özdə yurt dışına göndərilir. Nədir? Biz prosesin özünü dəstək verdik ki, demokratikləşmə mülkü cəmiyyətin inkişafının təməlidir və biz ona vərdiş eləyəcəksə, artıq Gürcüstan bir nümunədir, Ermənistan və Yəmənədə o prosesə getdi, bizim ərazimiz işğal eləyə bilər, düşmən ola bilər, amma prosesin özü təqdir olunasıdır və bizim bu günlər meydanda olub, soydaşımızın sözünü deyib, siyasi cəhətdən yetkin olan insanların əksəriyyətini Borçalı cəmiyyətinin üzvləri olublar, təqdir eləmişik, şərəf medalı alıblar zamanlarında, nə bilim, onları hər halda qiymətləndirmişik. O insanlar siyasətdədir artıq, o insanlar başımızca eləyirlər, o insanlar toplumun sözünü deyirlər, o insanlar kütləni istiqamətləndirirlər, o istiqamətdə ciddi analitik təfəkkür qoyurlar, o insanlar dövlətçi düşüncəyə malikdirlər, o insanlar, məsələn, bizim borçalı cəmiyyətinin nizamnaməmizdə və hərəkətimizdə yazılanları, onlar artıq siyasi platformada qardaşlıq, dostluq, dövlətlərin bərabərliyi, vətəndaşların bərabərliyi, vicdan azadlığı, bunların qahüqü təməlləri, Avropa inteqrasiya yolları və yaxud da bizim qonşularla münasibətlərdə kifayət qədər fundamental bir zəhniyyət ortaya qoyurlar və soydaşlarımızın da bu istiqamətdə davranışı, nəhayət bizim borçalı türkləri yalnız mal otaran və yaxud da ot çalan və yaxud da toxa vuran döyül, o siyasət meydanı yaxşı bilir, o iqtidarın əleyhinə, yəni axın əleyhinə üzə bilir, o həqiqətə yapışa bilir və bu günlər qalib gələn demokratiyada qalib gələn soydaşımızın o gəminin içərisində aparıcı olmasıdır. Və ikinci sayına görə, ikinci bir
toplum artıq Gürcüstan dövlətçiliyində hamının əl uzatdığı bir topluma çevrilib və bu bizi sevindirir. Və bizim də istədiyimiz odur, bu proses dönməz xarakter alacaqsa, Borçalı cəmiyyəti bir zamanları mənəvi bağlardan başqa bir ikinci işlə məşğul olmayacaq. Borçalı cəmiyyəti nə iş var? Ortaqlıq insanlar yetişir. Biz sadəcə nə olar? Bir mədəniyyətimizlə bağlı müxtəlif tədbirlər, ondan sonra Gürcüstan və Azərbaycanın bütövlüyü istiqamətində gərəkənləri eləmək, mədəniyyətləri yaxınlaşdırmaq missiyalarımızdan biri ola bilər. Konkret böyük hədəflərimiz var. Hamınıza təşəkkür edirəm. Bizim yaxın zamanda onu da deyim ki, bunun bir neçə içindən çıxmalar olacaq. Ola bilər ki, onun ayrı-ayrı hissələri ki var, ola bilər ayrı-ayrı balaca davcılar ki. Cüzüvlər. Onlar da olacaqlar və sizin də yardımınıza ehtiyacımız olur. Təşəkkürlər. Bir dəqiq. Yüz var. Yüzvan bəy. Yəni məclisimizin sonudur, dediyim kimi saz gələcək. Son olaraq mən unutduğum bir məqamı qardaşım mənə diktə elədi. İki nəfər yubiləyəmiz var, onu deyərsiniz də. Onu deyəcəm. Əvvəla, kitabın işıq ucu görməsinə görə birinci redaktor və yaradıcı insan qardaşımı təbrik edirəm. Və ən böyük zəhməti olan Nərgiz bacımı. Təbrik edirəm. Nadiri təbrik edirəm. Rəkiləri. Ondan sonra o işçi qrupu Nazim bəy sizi təbrik edirəm. Eldarın qulağı cingildəsin. Abbas Abdullahını təbrik edirəm. Böyük zəhmətləri olub. Ona görə də bu kitab yaranıb. Eldar məlum. Eldar biraz nasazdır, gələ bilmədi. Ona görə dedim Eldar dedim. Ən çox onu bilmədi. Mahmudun adı, Mahmud iştirak edib elə bilirəm orada. Biz birlikdədir. Bəli. Bizim Qiymət xanımdakı bütün işlərimizdə eyni zamanda bu kitabda misilsiz xidməti var. Təşəkkür edirəm öz adımdan yox, həm də bu təqdimat mərasimində iştirak edənlər adından. Həm də sizi təbrik edirəm. Və sözü verir, Aşıq İsa Təbriz deyə. Biz Təbriz gözümüzün işığıdır. Yaşasın Bakıdan gələn şura hökuməti. İndi Təbrizdən gələn olsun. Gəl. Dur da. Ya o hazır köklüyənə qədər bizim Rafael Tağzadənin və Akif bəy bir subyektiv səbəblərə görə siyahıya düşə bilmədilər. Amma hər ikisini təbrik edirik. Ad günləri olur. 60 yaşları olur. Hər ikisinin də Rafael bəy, hər ikisinin hədiyyəsi qarşınızdakı kitabdır. Əla. Bax, bu kitabda bizim sizdən olur hədiyyəmiz. Olurum, Gelirler boynundan ervan gezir, perişan